İndi isə keçirik gündəlikdə. Qurban bəy söz istəyib. Bəli, Qurban bəy söz sizdə. Üz istəyirəm təkrar sözünə görə məcburam. Qurban bəy söz istəyir, sonra sizə söz verəcəm Namizəd bəy. Bəli, Qurban bəy. Onlar, təşəkkürlər. Üz istəyirəm təkrar bir müdaxilə edəmə görə. Belə müzakirədən belə başa düşdüm ki, bəzi adamlar cavab vermir, bəzi adamlar əlaqə saxlamaq mümkün olmuyor. Gəlin burada biz mütləq belə bir qərar inizən qəbul edək. Çünki ola bilsin ki, adam sabah çıxsın, desin ki, qardaş, mən uzun müddət komada olmuşam, ölüm ayağında olmuşam, heç eşitməmişəm, xəbərim də yoxdur. Mənim telefonumun nəvəm baxıb, nə bilim, xəstə həkim baxıb, nə inibdir. Ona görə də gəlin məsələn açıq saxlayaq. Parlament işində fəaliyyətini davam etdirmək istəyən və bugünə qədər hansı səbəblərdən iştirak edə bilmədiyini, üzvlü səbəbdən iştirak edə bilmədiyini sübut edilən istənilən adam əvvəlki kimi öz səlahiyyətlərinə davam eləsin. Təşəkkürlər. Çox sağ olun. Doğru təklifdir. Nəzərə alınar. Namizəd bəy, söz sizdə. Çox sağ olun, hörmətli sədr. Qurban bəyin təklifi ilə razılaşmaqla yanaşı, axı Səxavət bəy də özü çıxış elədi, geçən bildirdi ki, o üzrlü səbəblərdən iştirak edir. Onun adı qaldı o siyahıda, ya yox? O da qaldı, açıq qaldı o məsələ ki, Səxavət bəyin də adı orada qalmalı oldu mu, ya oradan biz çıxarırıq. Və hörmətli millət vəkillərinin... ki, amnistiya verilir, ya yox. Abid bəy orada yazılır ki, amnistiya verilir, ya yox. Bunu zəkr edərik. Yəni biz bu qədər asanlıqla, Qurban bəy çox düzgün dedi, bu qədər asanlıqla, yəni onlar ən azından özləri təşəbbüsdə olublar və seçiliblər. Birdən-birə, yəni biz müəyyən eləməliyik ki, həqiqətən də bunlar, məsələn, Şükür Məmmədli ilə mən də çalışdım, əlaqə saxlayan, məsələn, yaxın adamdır da mənə, hüquqşünasdır, cavab vermir. Ola bilsin ki, bir başqa problemi var, insan xəstədirmi, bilmirəm, telefonu işləmirmi, ən azından biz onunla çətin deyil ki, Azərbaycanda yaşayır da, əlaqə saxlayıb onun parlamentdə işini davam etdirmədiyini aydınlaşdırmalıyıq. Və sonunda bir də nəzərinizə çatdırıram ki, mən hesab edirəm ki, millət vəkilinin mandatdan məhrum etmə yalnız parlamentin qərarı ilə ola bilər. Bu, əslində, intizam tənbihi biz tətbiq edirik onlara. Biz onları parlament mandatından məhrum edirik. İştirak etmədiklərinə görə. Parlament, yəni, ona görə bu mənada mən düşünürəm ki, kifayət qədər insanı iştirak edir, 80 nəfər, yəni rekord nəticədir, rekord. Hamı demək olar ki, buradadır, hamı buradadır. Baxanda 100 nəfər millət vəkilidir, onun da 16-sı artıq o siyahıya düşübdür. Demək olar ki, bütün millət vəkilləri iştirak edirlər. Əgər biz kiminsə mandatdan məhrum ediriksə, onlara səs verməyə qoymaq düşünürəm ki, mümkündür. Çox sağ olun, minnətdaram. Çox sağ olun, Namizəd bəy. İndi çıxış edənləri, ümumiyyətlə, öz səlahiyyətlərini davam etdirmək istəyənləri biz dinlədik. Gələn həftəyə qədər mənə gəlir ki, yekun nəticə. Bəli, Qurban bəy. Hörmətli millət vəkilləri, mən bu dəqiqə Müşfiq Əhmədli ilə əlaqə saxladım. Dedi ki, mən hərbi xidmətə bərpa olunuram deyə, könüllü olaraq parlamentin işində iştirak edə bilməyəcəm. Təşəkkür elədi, hamıya öz minnətdarlığımı bildirdi. Sağ olun. Çox sağ olun, Qurban bəy. Mənə gəlir ki, gələn həftəyə biz yekun sənədi ortaya qoyarıq rəylə birgə. Çox sağ olun. Söz verilir Ataxan Dəli Ədilova. Ataxan bəy, buyurun. Ataxan bəy. Bəli, buradayam Xatirə xanım. Təşəkkür edirəm. Hörmətli millət vəkillərini salamlayıram. Sesiyamızın işinə uğurlar arzu edirəm. Xatirə xanım, bu məsələnin növbəti sesiyaya saxlanması düzgün deyil. Biz bugün burada Azərbaycan Xalq Parlamentinin nizamnaməsinə əlavə dəyişikliklər qəbul etməliyik. Nizamnamaya əlavə dəyişikliklərin qəbul edilməsi üçün sesiyada bütün üzvlərin 3/2 hissəsinin iştirakı vacibdir. Bütün üzvlərin iştirakı. Əgər biz bu qərarı bugün verməyəcəksə, biz artıq nizamnamaya əlavə dəyişikliklər etmək səlahiyyətinə malik olmuruq. Bu bir. İkincisi, məsələ parlamentin sesiyasına çıxarılıbsa, parlamentin sesiyasının bu haqda qərarı olmalıdır, Namizəd bəy dedi. Hətta nizamnamə və reqlamentdə millət vəkilinin səlahiyyət müddətinə, səlahiyyətlərinə daha doğrusu tam verilməsi ilə bağlı norma olmasa belə görünür boşluq var
Amma belə şəraitdə biz analogiya üzrə qərar qəbul edə bilərik. Belə qərar mütləq olmalıdır. Əgər qərar qəbul olmayacaqsa, biz səhərdən bu müzakirənin burada mənası olmur ki, millət vəkilinin səlahiyyətinin dayandırılması məsələsi vacib məsələdir. Bu nə intizam komissiyasında müzakirə oluna bilər, yəni bununla bağlı qəti qərar nə intizam komissiyası verə bilər, nə seçki komissiyası verə bilər. Bununla bağlı səlahiyyət Azərbaycan Xalq Parlamentinin sessiyasındadır. Ona görə mən çox xahiş edirəm, bu siyahını dəqiqləşdirin. İndi orada Sədaqət bəy deyirsiniz, o qalmaq istəyirsə və yaxud da ki, digərləri ilə bağlı məsələ varsa, konkret biz bugün qərar qəbul etməliyik və səsə qoymalıyıq. Təşəkkür edirəm. Mane olduğumsa üzr istəyirəm. Çox sağ olun Ataxan bəy. Bu millət vəkilləri ilə bağlı intizam seçki komissiyasının məhz rəyi olmalıdır. Sadəcə olaraq Rasim Əlizadə qoşula bilmir, internetində problem yaranıb deyəni mən Abid bəydən xahiş edəcəm ki, rəyi bir daha oxusun və o rəydən yəqin ki, biz Dilarə xanımın çıxarılmasını və Səxavət bəyin çıxarılmasını xahiş edə bilərik özlərinin istəkləri ilə. Və mənə gəlir ki, Dilarə xanım yox. Olmaz. Siyahıda Dilarə xanım yox. Əla, deməli, Səxavət bəyi çıxarırıq həmin siyahıdan və ümumi səs verməyə, gizli səs verməyə də biz millət vəkillərinin səs vermə olacaqsa bülleteni hazırlamalıdır Abid bəy, qoymalıdır. Gizli səs vermə olacaq. Mən üzüm bilmirəm gizli səs verim, çünki bu nizamnamədə yoxdur bununla bağlı gizli səs vermə və ya açıq səs vermə. İcazə versəz, hörmət sədr, mən reglamenti xatırladaram. buyurun. Reglamentin 17.2-ci maddəsi. Deməli, 17-ci bölmə Xalq Parlamentinin millət vəkili səlahiyyətlərinin itirilməsinin əsasları danır. 17.1 millət vəkili səlahiyyətlərinin daimi icra edə bilmədikdə və üzrə səbəbdən parlament iclaslarında dalbadal 5 dəfə iştirak etmədikdə onun səlahiyyətlərinə xitam verilir. Verim ekrana ki, hamı görsün ki, buradan bir sonra deyərlər, yəqin də sataşarlıq var. Əskimiz tüstürüdür. 17.2 Xalq Parlamentinə sədrlik edilən əmək qabiliyyətinin fasiləsi olaraq 6 aydan sonra müddətə tam itirən millət vəkili barəsində olan tibbi sosial ekspert komissiyasının rəyini və ya fəaliyyət qabiliyyətsizliyi səbəbindən öz səlahiyyətlərini daimi icra edə bilməyən millət vəkili barəsində olan məhkəmənin qüvvəyə minmiş qərarını Xalq Parlamentinin növbəti iclasında müzakirəyə təqdim edir. Müzakirə səlahiyyətlərin itirilməsi nəzərdə tutulan millət vəkili iştirakına keçirilir. Həmin millət vəkilinin iclasda iştirakı mümkün olmadıqda bu məsələyə onun iştirakı olmadan baxılır. İclasda iştirak edən millət vəkilləri yalnız millət vəkilinin səlahiyyətlərin itirilməsi üçün yetərli əsasların olub-olmamasını aydınlaşdıra bilər, lehinə və ya əleyhinə çıxış edə bilərlər. Öz səlahiyyətlərini daimi icra edə bilməyən millət vəkilinin səlahiyyətlərin itirilməsi barədə Xalq Parlamentinin qərarı sadə, sərt çoxluğu ilə qəbul edilir. Burada mütləq qərar qəbul olunmalıdır. Bu analoji hamıya aiddir. Yəni 17.1, 17.2 eyni qaydada həll olunur. Parlament daxili məsuliyyətə cəlb olunması ilə əlaqədar millət vəkilinin səlahiyyətlərin itirilməsinin əsasları və müvafiq qərarın qəbul edilməsi qaydası bu parlament ilə, bu reglament ilə müəyyən edilir. Yəni qayda belədir. Bu sadə səs çoxluğunu qoymalıq səsə ki, səlahiyyətdən xitam verilsin yoxsa yox. Amma burada yenə deyirəm, mən görürəm ki, bəzi adamlar cavab verməyibdir. Bilməm, bu məsələ necə olacaqdır, bilməm. Bu kim hazırlayıbdır bu qərarı, buyursun, əsaslandırsın. Amma Ataxan bəy düz deyir. Burada mütləq əvvəl qərar qəbul olunmalıdır. Bu adamların səlahiyyətdən xitam verilsin yoxsa yox. Sonra biz başlayaq bu nizamnaməyə dəyişikliklərini həll edək. Buyurun. İmkan verilə bilər. Çox üzr istəyirəm Teymur bəy. Bəli, Ataxan bəy. İmkan verilə bilər. Buna görə qərarda əlavə bir bənd kimi yazıla bilər ki, qərarla razılaşmayan, bununla bağlı şikayəti olan insanlar Azərbaycan Xalq Parlamenti çərçivəsində, strukturlar çərçivəsində prosedur başlaya bilərlər. Heç bir problem görmürəm mən. Təşəkkürlər. Təşəkkürlər. Teymur bəy, söz sizdə. Mən elə onu deyəcəyim, Ataxan bəyə təşəkkür edirəm. Amma məsələ burasındadır ki, hamısından dəfələrlə hər birimiz tərəfindən həm seçki komissiyasının üzvləri, həm də insan komissiyasından şəxsən mən özüm və digər dostlar əlaqə saxlamağa çalışmış, mümkün olmayıb. Yəni başqa yollarımız da yoxdur ki, evinə gedək və ya neynəyək. O imkanlarımız olmadığı üçün mən xahiş edirəm ki, bunların
deməli 15 nəfərin hər halda Səxavət bəy istəyir qalsın, çox gözəl qalsın, amma digər 15 nəfərin səlahiyyətlərinə xitam verilsin. Təşəkkür edirəm. Çox sağ olun Teymur bəy. Namizəd bəy söz istəyir. Namizəd bəy buyurun. Bəli. Hörmətli sədr, hörmətli millət vəkilləri, bugünkü qeyd edirəm təkrarən ki, bugünkü iclasda maksimum millət vəkili iştirak edir, 80-dən artıq və bu ümumi sayımızın 2/3-dən çoxdur. Yəni istənilən qərarı biz bu gün qəbul edə bilərik. Yəni hətta iştirak eləməyənlərin də maneçiliyi yoxdur. O ki qaldı, biz əsasən bu gün nizamnaməni müzakirə edəcəyik. Müzakirələrimizə heç nə mane olmur, biz davam etdirə bilərik. Mühüm məsələləri müzakirə edəcəyik. Mən digər hətta səs verməyə qoymasına da mane olan bir amil yoxdur. Buyurun. Çox sağ olun. Çox sağ olun Namizəd bəy. Söz verilir Sərvan Kərimova. Sərvan bəy buyurun. Müayinə gəlir ki, bu müzakirəni çox uzatmaya ehtiyac yoxdur. Səsə qoysun ki, o siyahıda kim iştirak eləmirsə, onu məcbur eləmək olmaz. Bu bir, ikincisi də hər bir adamın əlində telefon, başqa resurslar var, xəstəliyi barəsində dostuna, tanışına, nə bilim, parlamentin digər üzvünə məlumat verə bilər. Vermirsə, demək, etinasız yanaşıb. Elə o cür millət vəkili adını daşıyanların bizim sıralarımızda yeri yoxdur. Təşəkkür ederim. Çox sağ olun. Söz verilir Yaşar Cəfərova. Yaşar bəy buyurun. Salam, dəyərli həmkarlar, hörmətli sədr, hər birinizi hörmətlə və ikramla salamlayıram. Və bugünkü verilən qərarlarla hansı ki, müzakirəyə çıxarılıbdır, onlarla razılaşıram. Və tezliklə bunların, bu qərarların həll olunmasına mən əsas verirəm. Təşəkkür ederim. Çox sağ olun Yaşar bəy. Söz verilir Murtuzəli Atayeva. Murtuzəli bəy buyurun. Değerli sədr, hörmətli millət vəkilləri, icazə verin hər birinizi və televiziya tamaşaçılarımızı salamlayım. Mən necə istəyirəm, belə deyil, nizamnaməyə uyğun, Teymur bəy də çox gözəl qeyd elədi ki, 5 iclasda iştirak etməyən şəxsin fəaliyyətinə xitam verilə bilər. Ona görə də mən təklif edirəm, nizamnaməyə uyğun olduğu üçün birbaşa səs verməyə buraxa, səs vermə çoxluğu ilə onların fəaliyyətinə xitam verilə bilər. Çünki parlamentin 5 iclasında iştirak etməyiblər. Sonra da zənglərə də cavab verməmək bunların şəxsi məsuliyyətsizliyi kimi qəbul edirəm. Birbaşa səs verməyə buraxaq. Çox sağ olun. Bəli, səsə qoyulmasına doğru hesab edirəm. Beləliklə, çox xahiş edirəm ki, mikrofonlarınıza və kameralarınıza diqqət edəsiniz. Biz təkcə özümüz aramızda iclas aparmırıq, həm də canlı efirdə yayımlanırıq. Bunu nəzərə almağınızı xahiş edirəm. Kameralarınıza diqqətli olun. Beləliklə, adı çəkilən 15 Səxavət Cabbarov çıxılmaq şərti ilə adı çəkilən 15 millət vəkilinin səlahiyyətlərinə xitam verilməsi qərarının leyhinə kim leyhinədirsə səs versin. Hörmətli sədr, üzr istəyirəm, səs vermə prosesi ərzində nəzərinizə çatdırım ki, göstərişinizə əsasən Cabbarov Səxavətin adı siyahıdan çıxarıldı. Bir nəfər. Çox sağ olun. Xahiş edirəm əlləri aşağı salar. 62 oldu, 62. 62 nəfər. Əlləri aşağı salardınız. İclasda 81 nəfər iştirak edir. İnternetində problem olanlar da var. Kimsə girir, çıxır. 83-84 nəfər ümumi hesabla iclasda iştirak edir. Əlləri aşağı salardınız. Kim adı çəkilən
millət vəkillərinin səlahiyyətlərinə xitam verilməsinin əleyhinədirsə, səs versin. Buyurun. İki nəfər. Bəli, cəmi 2 nəfər əleyhinədir. Beləliklə, adı çəkilən millət vəkillərinin səlahiyyətlərinə xitam verildi. Keçirik gündəlikdə duran ikinci məsələyə. Bu məsələ Azərbaycan Xalq Parlamentinin nizamnaməsinə, reglamentinə və Azərbaycan Xalq Parlamenti deputatının namizədin etik davranış kodeksinə əlavə və dəyişikliklər barədə müzakirələr və qəbul. Burada sizin WhatsApp qrupunda hər birinizə təqdim edilmişdi Xalq Parlamenti nizamnaməsinə və reglamentinə əlavə və dəyişikliklər hansılar ki, nəzərdə tutulub. Yəni, tanış olmuşsunuz. İndi mən onları bir-bir səsləndirəcəm bənd-bənd. Müzakirə üçün hər bəndin müzakirəsinə mənə gəlir ki, 5 dəqiqə vaxt ayırsaq maksimum. Xüsusilə də xahiş edirəm hüquqşünaslarımız bu məsələdə aktiv olsunlar. Və müzakirə qoyaq və bənd-bənd səsə qoyacağıq, açıq səs verməklə. Bəli. Abid bəyə söz verin, Abid bəyin deməli sözü var vacib bundan bağlı. Bəli, bəli. Abid bəy, buyurun. Təşəkkür edirəm, hörmətli sədr, hörmətli millət vəkilləri. Son zamanlar ictimaiyyətimizdə baş verən proseslər, insanların müxtəlif səviyyədə, müxtəlif baş verən hadisələrdə fikir bildirməsi, müzakirə aparması və kənardan bu necə görünür deyə bir əndişə keçirdim. Ona görə bir çıxış hazırlamışam, diqqətinizə çatdıracağam. Hörmətli millət vəkilləri, son zamanlar ictimai əhəmiyyət daşıyan hər hansı bir hadisə baş verəndə sosial şəbəkələrdə cəmiyyətin iki düşərgəyə bölündüyünü, insanların bir-birinə qarşı təhqir, böhtan və nifrət dolu ifadələrlə hücum etdiyini gördük. Kimsə kimisə xain elan edir, kimsə düşmən axtarır. Belə mənzərəni kənardan izləyən sadə vətəndaşda isə siyasət meydanı çirkin, eybəcər və etimad doğurmayan bir sahə kimi təsəvvür yaradır. Hörmətli millət vəkilləri, bugün parlamentimizin gündəliyində olduqca vacib məsələlər dayanır. Əminəm ki, qızğın, üzr istəyirəm, müzakirələr gedəcək, səs vermələr keçiriləcək və qərarlar veriləcək. Məhz bugün bizim borcumuz Azərbaycan xalqına demokratik dəyərlərin necə yaşadıldığını, debatların qarşılıqlı hörmət şəraitində fikir müxtəlifliyinə sayğı göstərilərək necə aparıldığını nümayiş etdirməkdir. Biz bugün xalqımıza bir nümunə göstərməliyik. Necə ki, fikir ayrılıqları düşmənliyə çevrilmədən şəffaf və demokratik şəkildə qərar vermək mümkündür. Mən inanıram ki, bugünkü və gələcək iclaslarımızda biz məhz elə bu nümunəni, müdrik, sivil və məsuliyyətli davranış nümunəsini sərgiləcəyik. Unutmayaq ki, demokratik proseslər debatlarla başlayır, ədalətli və şəffaf seçkilərlə bitir. Necə ki, biz gündəliyin 3-cü məsələsində fikir ayrılığı yarandı, gözəl şəkildə müzakirə elədik, səs verməyə çıxarıb, qərar qəbul elədik, hörmətli millət vəkilləri, digər məsələlərdə də eyni cür nümunəni Azərbaycan xalqına nümayiş etdirməyi hər birinizdən təvəqqə edirəm. Təşəkkür edirəm. Hörmətli sədr, buyurun. Çox sağ olun, Adil bəy. Hörmətli millət vəkilləri, bizim ilkin nizamnaməmiz və reglamentimiz 2024-cü ilin dekabr ayında hazırlanmışdı. Aydın məsələdir ki, o zaman hələ Xalq Parlamenti adlı təşkilata ilk namizədlərin təqdimatı və seçimi dönəmi idi həmin zaman. Yəni, hələ təşkilat özü yox idi. Təşkilat yarandıqdan və 10 aylıq fəaliyyətindən sonra topladığımız təcrübə nizamnamədə və reglamentdə dəyişikliklərin edilməsinin zəruri olduğunu göstərir. Hər bir millət vəkilindən xahiş edirəm ki, adekvat, dəqiq təkliflərinizi qısa, lakonik formada verəsiniz və bu işə ciddi yanaşasınız. Dəyişiklikləri ediriksə, uzun müddətli edək ki, hər dəfə bu məsələyə qayıtmayaq, saysız, hesabsız iclasları buna həsr etməyək, nizamnaməmizi, reglamentimizi İlham Əliyevin əlində oyuncağa çevrilmiş Azərbaycan Respublikasının konstitusiyasına çevirməyək. Bu baxımdan hər birinizdən xahiş edirəm ki, təkliflərinizi verəndə diqqətli olasınız və xüsusilə də bir daha deyirəm, hüquqşünaslarımızdan xahiş edirəm ki,
bu məsələdə aktiv olsunlar. Bu formada desək, internet üzərindən işə çıxmışam. Çox təəssüf olsun ki, bizim deputatlarımızın bircə nəfərindən başqa heç kimi maraqlanmadı. Sağ olsunlar, təşəkkür edirəm və bildirirəm ki, günü bugündən mən hər bütün imkanın daxilində bütün iclaslarda iştirak edəcəm.